Ordubad meyvələrindən ən məşhuru əridir. Ordubad əriyi vaxtı ilə çörək ağacı adı ilə tanınıb. İkinci Dünya Müharibəsi illərində Ordubad əriyini Azərbaycanın digər rayonlarında buğda ilə dəyişirdilər. Əriyin rayonda 30-dan çox növünün olması məlumdur. Abu Talibi, Bal Yarım, Növrəst, Ağ və Qırmızı Təbərzə, Badami, Ağ Ərik, Haqverdi, Ağ Canabaş, Xosrovi, Qara Ərik, Hamna Ərik, Əskərabad, Limon Ərik, Şalax, Qırmızı Yanaq, Qırmızı Partizan, Fındığı Ərik, Kababı, Göy Ərik və s. sortları rayonda uğurla becərilib. Bu meyvələrdən qax, konserv məhsulları, kompot, cem, turşu hazırlanıb. Ərik əsasən kaliumla zəngin olub, tərkibində 9-10 mikroelement, vitaminlər, turşular və s. var. Qurudulduqda şəkərliyi artır və ən gözəl çərəzlərdən sayılır.